Baş Prokurorluq və Daxili İşlər Nazirliyi ötən gün Bakıda Milli Məclisin binası qarşısında baş verənlərlə bağlı məlumat yayıb. Birgə məlumatda qeyd olunur ki, cari il iyul ayının 14-dən 15-nə keçən gecə paytaxtın bəzi sakinləri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz rayonu sayəsində gedən hərbi əməliyyatlara dəstək və respublikanın ərazi bütövlüyü uğrunda döyüşlərdə həlak olanların xatirəsini anmaq məqsədi ilə Şəhidlər xiyabanı qarşısında toplaşıblar. Sonradan həmin yerə gələn bir qrup şəxs vətəndaşlar arasında çaşqınlıq yaratmağa, ictimai qaydanı pozmağa cəhd edib, asayişi mühafizə vəzifələrini yerinə yetirən polis əməkdaşlarına qarşı hüquq-qəzit hərəkətlərə yol verərək, onların qanuni tələblərinə qəsdən tabi olmayıb, daş və digər müxtəlif əşyalarla həyat və sağlamlıqları üçün təhlükəli olan zor tətbiq edib müqavimət göstəriblər. Nəticədə 7 polis əməkdaşına müxtəlif dərəcəli bədən xəsarətləri yetirilib, 2 xidməti avtomobil aşırılaraq yararsız hala salınıb, daha 14 xidməti avtomobilə və toplantının keçirildiyi ərazinin yol infrastrukturuna ciddi ziyan vurulub. Dəfələrlə edilmiş xəbərdarlıqlara məhəl qoymadığından, eləcə də vəziyyətin daha da gərginləşməsinin qarşısının alınması üçün görülmüş operativ tədbirlərlə ictimai asayiş bərpa edilib. Fakt üzrə Baş Prokurorluq tərəfindən Cinayət Məcəlləsinin 220-ci və 315-ci maddələri ilə cinayət işi başlanılıb, istintaq aparılır. Hüquq-qəzit əməllərinin iştirakçılarından bəziləri saxlanılıb. Azərbaycan Respublikasının Baş Prokurorluğu və Daxili İşlər Nazirliyi düşmənlə təmas xəttində ağır döyüşlərin getdiyi mövcud həssas dönəmdə ölkənin paytaxtında, digər şəhər və rayonlarında hər hansı kütləvi toplantının keçirilməsinin yol verilməzliyini xüsusi qeyd edir. Vətəndaşlara bu cür hərəkətlərdən çəkinməyə, təmkinli olmağa, dövlətçilik məqamlarını üstün tutmağa və təxribatlara uymamağa